Salam değerli izleyicilerimiz, bugün sizi böyle geniş bir blokun girişini görürsünüz. Yaşayışın binanın, 7 mertəbəli binanın zirzəmiyle 8 mertəbənin 5. mertəbəsində yerleşir. Gördüğünüz gibi binamızın lifti, işlək vəziyyətdədir, tam yaşayış olan bir binadır. Su sayğaçlarımızın olan bir yeridir bu bura. Geniş bu böyle bir blokdur, gördüğünüz gibi geniş koridor var. Binamızın qazı, lifti var. Yaxın müddətdə də mənzilimizin qupçası veriləcək. Maksimum ay yarım kaya qupça veriləcək. Bina tam yaşayışdır. Sizi 3 otaqlı ilə tanış edəcəm. Gördüyünüz kimi girişdə sol tərəfdə belə bir geniş yeri var. Yəni bu şkaf üçün, paltar şkafı üçün, ayaqqabı şkafı üçün bu belə bir gözəl yer yığmaq olar. Evimiz gördüyünüz kimi mənzil tam sıvanıbdır. Mənzilimizin koridorudur, geniş, təmiz, 97 kvadrat, 3 otaqlı mənzilimizdir. Evimizin bütün pəncərəsi, yəni açıqdır hər tərəfə, öz pəncərəsi kimi hansısa bir otağına baxmır. Bu isə hamam, ayaq yolu, adillikdə, yəni gördüyünüz 3 otaqlı evlərdə də gördüyünüz kimi bu ayaq yolusudur, bu hamam otağıdır. Bu isə mətbəxidir, yəni istəsəz mətbəxin başqa otaqla yerini dəyişə bilərsiniz. Bu hissəsi gördüyünüz kimi yan tərəfi açıqlıqdır, mərkəzi yolun üstündədir. Ailə marketlə Gəncə təndirən üzbəyüz yerləşən binanın 8 mərtəbəli binanın 5-ci mərtəbəsi. Yəni tam gözəl, ideal bir mənzil tanış edəcəm sizə. Mənzilimiz dəyərlən ucuz qiymət satılır. Yəni 750-800 manata satışa qoyulan bir evdir bu. Sadəcə olaraq qiyməti biz 730 manatına kvadrat metrəsini satışa qoymuşuq. Evimiz 2 bloklu, 2 balkonludur. Gördüyünüz gibi bu bizim qaz sayğacımızdır. Bu balaca bir balkondur. Bu hissəsi də gördüyünüz gibi Gəncə təndiri. Bu da mərkəzi yolumuz. Bu binanın altında da mebel salonu fəaliyyət göstərir. Hündür bir ərazidə mərkəzi yolun üstündə yerləşir. Və gördüyünüz kimi belə gözəl, təmiz, havalı bir yerdə yerləşir. Yəni sabah-sabah gün çıxanda evimiz tutur. Yəni birbaşa qiblə gün çıxanadır, pəncərələri hamısı. Mənzilimizin 97 kvadrat radnoy 3 otaqdır. Yəni evimizin suyu, işığı, qazı verilibdir. Liftimiz gördüyünüz kimi işləyidir. Bu isə yataq otağımızın birisidir. Geniş yataq otağı, təxmin olaraq 20 kvadrat yaxın belə bir yataq otağımız var. Çox gözəl tikilmiş bir binadır. Bu pəncərədə yenə mərkəzi yola baxır. Yaşayışın 5-ci mərtəbəsidir. Bundan yuxarıda da 2 mərtəbə var. Çox gözəl, səliqəli bir mənzildir. Çox gözəl bir binadır. Bu geniş bir yataq otağı da buradadır. Yəni buranın mətbəx də eləyə bilərsiniz. Burada da bir dənə geniş balkonumuz var. Yəni bu balkon bu hissəni çıxardıb, yəni cam balkon yığıb buranı lap genişləndirə bilərsiniz. 2 metrə yaxın belə bir geniş balkonu var. Yəni buranı çıxarda bilərsiniz. Bu da yenə gördüyünüz kimi birbaşa mərkəzi yolun üstünə baxır. Yəni bütün pəncərələrin hamısı açıqlıqdadır. Yəni 3 otaq radnoy olduğu üçün bütün pəncərələrdə öz həyətinə, yəni binanın həyətinə ya mərkəzi yola baxır. Mənzilimizin qiyməti 730 manatdan qeyd edirəm ki, satışdadır. Sayğacların pulu tam ödənilibdir. Yəni kim alsa, yəni əlavə xərc tələb olunmayacaq. Birbaşa alıb təmir eləyəcək. Əlavə olaraq bu mənzilimizdə bir dəqiqə satışda olan evlərimiz 1100-1150 manatdan kvadrata təmirli satılır. Yəni bunu kim alsa, yəni ən azı kvadratı 150 manatdan yəni irəli düşür. Yəni artıq yəni xərc tələb eləmədən bir 3 otaqlı evə sahib ola bilirsiniz. Buyurub əlaqə saxlayıb gəlib yenə tanış ola bilərsiniz. Bizim bu binada təmirli evlərimiz də var və bir otaqdan 3 otağa qədər. Yəni onların təmirlərin kvadratı 1100-1200 arasıdır. Amma bu evimizin qiyməti 730 manat olduğu üçün, yəni sizin maksimum 900 manata gəlib üstünüzə oturan bir evimiz olacaq. Ən azından kvadratı 150-200 manat arası, yəni uduşuz var burada. Buyurub, əgər siz də uyğun bir ölçüdədirsə, gəlib bu evinə yerinə tanış ola bilərsiniz. Evimiz dediklərim kimi təcili satılır.
Buyurun, zənglərinizi gözləyirik. Gəlib yerinə yerinə tanış ola bilərsiniz.